Milli Hidrometeorologiya Xidməti gözlənilən qeyri-sabit hava şəraiti ilə bağlı sürücülərə təcili xəbərdarlıq edir. Doğru Xəbər Azərbaycan bildirir ki, Nazirliyin xəbərdarlığında deyilir. Aprel ayının 15-də əsasən gecə və səhər saatlarında bəzi yerlərdə havanın yağıntılı olacağı, eyni zamanda güclü duman çökəcəyi gözlənilir. Bu isə yollarda görmə məsafəsini 300-800 metrə qədər məhdudlaşdıra bilər. Odur ki, sürücülər dumanlı hava şəraitində son dərəcə ehtiyatlı olmalı, ara məsafəsini saxlamalı və digər təhlükəsizlik qaydalarına maksimum şəkildə əməl etməlidirlər. Eyni zamanda bildirilib ki, ehtiyac və ciddi zərurət olmadığı təqdirdə sürücülər yola çıxmasınlar. Unutmayaq ki, xırda bir biganəlik həyatımızın sonu ola bilər.